Hamıya salam. Bugün bezeli qızılgül peçenyası hazırlayacağıq. Bunun üçün unun üzərinə azca duz və soyuq kərə yağını əlavə edib umac halına gətirək. Umacın üzərinə xama və yumurta sarısı qarışımını əlavə edək, xəmiri toparlayaq. Xəmiri toparladıktan sonra paketə qoyub soyuducuya yerləşdirək. Bizəni hazırlayaq. Bizə üçün yumurta ağının üzərinə azca duz və şəkəri əlavə edib mikserlə yaxşı-yaxşı çalaq. Qeyd edim ki, şəkəri az-az əlavə etmək lazımdır. Şəkərimiz tam əriyib bizə əmələ gəldikdən sonra üzərinə vanil və qarğıdalı nişastası əlavə edib qarışdıraq. Xəmiri soyuducudan götürüb hissələrə ayıraq. 25 qramlıq kündələr tutaq və kündələri bir-bir yayıb kənarlarından kəsik ataq. Ortasına bizə yerləşdirib qızılgül formasında bükək. Qeyd edim ki, ingrediyentləri eyni olduğu üçün bu peçenyalar mələk qanadı peçenyasının dadını xatırladır. Qızılgül formasında bükdüyümüz peçenyaları soba listinə yerləşdirib 160 dərəcədə üzəri azca qızarana qədər bişiririk. Bişib soyuduqdan sonra üzərinə şəkər pudrası əlavə edirik. Nuş olsun.